Bugün Yeni Azərbaycan Partiyasının icra katibliyində 18 oktyabr Dövlət Müstəqillik gününə həsr olunan gənc memarların yaradıcılıq sərgisi keçirilib. Sərgidə YAP icra katibinin müavini, Milli Məclisin İctimai Biliklər və Dini Qurumlar Komitəsinin sədri Siyavuş Novruzov, deputatlar və digər rəsmi şəxslər iştirak ediblər. Sərgini giriş sözü ilə açan Siyavuş Novruzov Azərbaycanın müstəqilliyindən danışıb. O qeyd edib ki, müstəqil olmaq böyük xoşbəxtlikdir. YAP icra katibinin müavini vurğulayıb ki, Azərbaycan müstəqilliyini qazandığı ilk illərdə ölkədə vəziyyət acınacaqlı idi. Bildirib ki, o zamanki hakimiyyətin səriştəsizliyi, vətəndaş qarşı durması, erməni təcavüzü nəticəsində ölkəmiz müstəqilliyini itirmək təhlükəsi ilə üzə qalmışdı. Ulu Öndər Heydər Əliyev ikinci dəfə hakimiyyətə qayıtmasaydı, bəlkə də biz bugün müstəqillik gününü qeyd etməzdik. O, ölkəmizi bu bəlalardan xilas etdi. Bugün Azərbaycan inkişaf edir, ölkədə uğurlu islahatlar həyata keçirilir, dövlətin maraqları ən yüksək səviyyədə qorunur. Dövlətin Prezident İlham Əliyev tərəfindən yüksək səviyyədə idarə olunduğunu deyən millət vəkili qeyd edib ki, Azərbaycan regionda aparıcı dövlətlərdən biridir. Bakı Mühəndislik Universitetinin rektoru Havar Məmmədov isə çıxışında bu kimi sərgilərin təşkilinin gənclərə böyük stimul olduğunu vurğulayıb. Qeyd edək ki, sərgidə Bakı Mühəndislik Universitetinin Memarlıq və Dizayn kafedrasının birinci kurs tələbələrinin 40-a yaxın əl işi nümayiş olunub. Əl işlərinin sahiblərinə Yeni Azərbaycan Partiyası tərəfindən sertifikatlar təqdim olunub. Daha sonra qonaqlar sərgiyə baxış keçirib. Bugünkü işlərimizdə sərgilədiyimiz işlər dizayn ixtisası fakültəsinin işləri və memarlıq fakültəsinin ixtisasının tələbələrinin işləridir. Burada əsasən işlərimizdə dizayn ixtisası prinsipləri və xüsusiyyətlərini əks elətdiririk. Ritm, alqoritma, oxşarlıq falan bütün hamısı əks olunur. Bu işimdə sadəcə qanun uyğunsuzluqları, yəni fəlsəfə sözünün qanun uyğunsuzluqlarından ortaya çıxmışıq. Burada hər şey qanuna uyğunluqla gedərkən tamamən bir dizayn olaraq görünməyəni gördüyümüz üçün bir qanuna uyğunsuzluq göstərmək istəmişik. Əslində hər şeyin bir-birlə rəğbətlə birləşəcəyini, onların necə də bir-birinə qanuna uyğunsuz olsa belə necə gözəl görsünə biləcəyini göstərməyə çalışmışıq.